Dövlət Sərhəd Xidmətinin zabitləri Milli Qurtuluş Günü münasibəti ilə Böyük Qafqaz Sıra Dağlarının Qızılqaya masivində dəniz səviyyəsindən 3751 metr hündürlükdə yerləşən Heydər Əliyev zirvəsinə yürüş ediblər. Dövlət Sərhəd Xidmətinin Xınalıq Sərhəd Zastavasından hərəkətə başlayan yürüş iştirakçıları mürəkkəb relyefə malik olan dağlı ərazidən keçərək təyin olunan zirvəyə qalxıb, orada dövlət bayrağını ucaldalar, himnimizi ifa ediblər. Sonra Milli Qurtuluş Gününün 27-ci il dönümünü tərənnüm edən lövhəni qaya üzərində bərkidiblər.